bu dövlətə təxribat kimi, dövlətə xələl gətirmək kimi, prezidentin adına xələl gətirmək kimi üstümə bəzi-bəzilər hələ bir şəhərlər atıb aparıb məni içəri salacaqlar. Əminəm, bu məmurlar hər şeyə qadirdirlər. Oğuz rayon Qunbağ kəndində yaşayan Osman Xəlilov iddia edir ki, 14 fevral 2019-cu ildə Oğuz rayon məhkəməsinin əməkdaşları Talih Əzizov, Nazlı Abramova, Oğuz rayon polis şöbəsində işləyən Anar Yahyayev, Ramin Şükürov və bir neçə şəxs onun evinə basqın edərək qeyri-qanuni axtarış aparıblar. Axtarış zamanı 7500 dollar və 2800 manat pulunun götürüldüyünü deyən şikayətçi məsələ ilə bağlı aidiyyatı qurumlara müraciət etsə də heç bir nəticə əldə edə bilməyib. Əksinə, onun özünə qarşı cinayət işi açılacağı ilə hədələnib. 14 fevral 2019-cu ildə mənim evimə Oğuz rayon məhkəməsində işləyən Talih Əzizov, Nazlı Abramova, Oğuz rayon polis şöbəsində çalışan Anar Yahyayev, Ramin Əli Şükürov və Pərviz Orxan adında şəxslər evimə kobudcasına basqın edib giriblər. Evimdə həmənki vaxtı Qafarova Şahnaz Məmmədiyə qızı olubdu. Evimi dağıdıb töküblər, yəni onların evimi dağıdıb tökməyin məqsədi evimdə onlara aid səs yazıları vardı. Səs yazılarında onların əxlaqsız hərəkətlərinə görə, məndən aldıqları rüşvətlərə görə hamısı məndə var idi. Səs yazılarına görə evimə giriblər, evimi dağıdıb töküb, evimdən 7500 dollar, 2800 pulumu aparıblar. Mən bu barədə Oğuz rayon prokurorluğuna şikayət elədim. Şikayətimi iki dəfə qəbul eləmədilər. Üçüncü dəfə Bakı baş prokurorluğuna gələndən sonra şikayətimi qəbul elədilər. Şikayətimə baxılmadı. Qafarova Şahnazın verdiyi ərzəni rədd elədilər. Mənim ərzəmi Oğuz rayon polis şöbəsinə. Oğuz rayon polis şöbəsinin rəisi müavini Ramin Şükürov məni çağırdı şöbəyə. Mənə cürbəcür təkliflər etdi ki, sən bu işdən götür, əl götür, bunlar məmurdurlar, bunlar da olmaz. Mən Ramin Şükürov sağ söz verirəm, o adamlar bir də səni narahat eləməyəcəkdi. Mən razı olmadığım halda Ramin Şükürov mənə kobudcasına dedi ki, git ara sən şikayət elə, heç kimdən qorxmuram, sən kimsən. Məni də hələ hələlədi ki, hədə qorxu ilə, sən bilirsən mən kiməm, mən Ramil Usbağın qovmayam, heç kimdən də qorxmuram. Mən bu barədə işimə baxmadılar. O Bakı baş prokurorluğuna Zakir Qarolova məktublar yazdım, nə qədər daxili işlərə yazdım, vilayət Eyvazova işimə heç kim baxmadı. Halbuki mən indi də ki, yəni bu günü götürəndə, bu günü götürəndə Oğuz rayon polis şöbəsində mənim üstümə Qafarova Şahnazı, yəni məndə onun da səs yazısı var ki, Qafarova Şahnaza onlar 10.000 pul təklif edirlər ki, sən şikayəti geri götür. Qafarova Şahnaza bugünkü günü mənim üstümə şərlər atdırırlar. 23 fevralda 2019-cu ildə bir dəfə atdırdılar ki, mən onu döymüşəm. 29 may 2019-cu ildə ikinci dəfə üstümə şər atdılar, mən onu döydürmüşəm. Təzə bu deyinə, 24-ü yanvar ayında yenə bir dənə məktub almışam, şöbəyə gəlirsən, Qafarova Şahnaza hədə qorxu gəlirsən. Mən bu işdən əl götürüm deyinə, dərdən qabıqdan çıxırlar. Baş prokurorluğa, baş prokurorluqda gəldim, Fazil Hüseynəliyev deyən şəxs, şəxsin mən orada elə bil hədə qorxu gəldi, polisdə hədə qorxu idi. Sənin verdiyin şikayətlərə görə məmurlara qarşı biz səni özü məsuliyyətə cəlb eləyərik. Bu dövlətə təxribat kimi, dövlətə xələl gətirmək kimi, prezidentin adına xələl gətirmək kimi üstümə bəzi-bəzilər hələ bir şəhərlər atıb aparıb məni içəri salacaqlar. Əminəm, bu məmurlar hər şeyə qadirdirlər. Bu dövlətin rəhbəri kimi İlham Əliyevdən, Mehriban Əliyevadan, Zakir Qaralovdan, Vilayət Eyvazovdan, o cümlədən Ədilə Nazirliyinə kimi yazmışdım hər yerə. Mənim işimə baxılmağa təmin edin. Kanal 13 olaraq süjetdə adı çəkilən bütün tərəflərin mövqeyini işıqlandırmağa hazırıq.